Eldar Barxudarı deyəndə vallahi nəsir qazan. Azərbaycan. Azərbaycan tanıyıcı bu kişi nəyə layiqdir? Hansı sənətdə yüksəklərdədir? Allah var eləsin. Əziyyətin həmişə gözəl günlərdə olsun əmi. Allah səni var eləsin. Hər vaxtınız xeyir olsun əziz qonaqlar. Əziz dostlar. Xoş gördük sizi bu gözəl məclisdə. Bax bu gözəl ziyafətdə. Uca Allah sizin də balalarınıza həmişə bax belə gözəl günlər qismət eləsin. Siz də bugünkü günü nə təri Hasan ata, Nərciz ana, bax bala sevini görüb Allah'tan o şadlığı sizə qismət eləsin. Həmişə qapınızda, elimizdə, obamızda bax belə gözəl günlər olsun. Qazancımız həmişə bax belə gözəl günlər üçün olsun. Allah sizi var eləsin. Bəyimiz gəlimiz xoşbəxt olsun, oğullu qızda olsunlar. Valideynlərin gözləri aydın olsun. Ad olsunlar həmişə toy vüsat olsun. Sevinsin ev oba ürək şad olsun. Qəm qüssə dərd kədər sizə yad olsun. Bu toy məclisinə xoş gəlmisiniz. Şənlənin, oynayın, danışın, gülün. Uzadın ömrünü bu gözəl günü. Başqa aləmi var toyun, düğünün. Bu toy məclisinə xoş gəlmisiniz. Subhan istər günləriniz xoş geçsin. Günümüz uzansın, gecə gecişsin. Bəykanın sağına badələr için, dostlar sağına badələr için, bu toy məclisinə xoş gəlməsiniz. Bir daha dək gələn yaxlarınız var olsun, həməşə gələ günlərdə görüşək. Əziz dostlar, əziz qonaqlar, biz bugünkü günü bu məclisdə oturmağımızın səhvkarı hamımız bilirik, hamımıza aydın ki, təmiz ağzı Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı, əskərlərimizə can sağlığı. Hər birinizdən xayiş edirəm, bir dəqiqəlik şəhidlərimizi yad edək. Hər birinizdən xayiş edirəm.